Salam, bu dərsimiz qarışıq ədədlərin toplanması haqqındadır. Bir kvadrat götürək. Bu kvadratı 9 bərabər hissəyə bölək. Kvadrat özü bir ədədini, alınmış hissələrin hər biri isə 9-da bir ədədini ifadə edir. Yaşıl rəngli bir kvadrat və bir neçə kvadrat hissələri götürək. Seçdiyimiz hissə birlikdə 1,9 ədədini ifadə edir. Narıncı rəngli bir kvadrat və bir neçə kvadrat hissələri götürək. Onları isə birlikdə 1,9 ədədini ifadə edir. Nəticədə 2 bütöv kvadratın və 1 kvadratın 7 hissəsinin rəngləndiyini müşahidə edirik. Alınır ki, 1,9 üstə gəl 1,9 bərabərdir 2,9. Fikrimizi ümumiləşdirərək deyə bilərik ki, qarışıq ədədləri toplayarkən tam hissələri 1, kəsr hissələri də 1 qruplaşdırıb hesablamanı aparmaq daha məqsədə uyğundur. Daha bir misala baxaq və fikrimizi izah edək. 5,5 və 2,5 ədədlərinin cəmini nəzərdən keçirək. Verilən ədədlərin hər ikisi qarışıq ədədlərdir. Bilirik ki, hər bir qarışıq ədəd tam və kəsr hissələrin cəminə bərabərdir. Alırıq ki, 5,5 bərabərdir 5^5 və 2,5 bərabərdir 2^5. Deməli, 5,5 və 2,5 ədədlərinin cəmini hesablayarkən, toplamanın qruplaşdırma xassəsindən istifadə edərək, ədədlərin tam hissələrini və kəsr hissələrini ayrı-ayrılıqda hesablaya bilərik. 5^5 / 2 / 5/3 bərabərdir 5^2 / 5^1 / 5/3 bərabərdir 7^5/4 bərabərdir 7,5/4. Fikrimizi ümumiləşdirərək deyə bilərik ki, qarışıq ədədləri topladığımız zaman tam hissələri toplayıb, alınan ədədin tam hissəsində kəsr hissələri toplayıb, alınan ədədin kəsr hissəsində yazmaq lazımdır. A tam C-də M, üstə gəl B tam C-də N bərabərdir A üstə gəl B tam C-də M üstə gəl N. Daha bir misala baxaq. 4,8 və 7,8 ədədlərini toplayaq. Əvvəlcə tam hissəni, yəni 4 ilə 7-ni, sonra isə 8/3 ilə 8/7 kəsrlərini topluyuruq. Nəticədə 11,8/10 alınır. Göründüyü kimi, alınan ədədin kəsr hissəsi düzgün olmayan kəsrdir. Düzgün olmayan kəsrin qarışıq ədədə çevrilməsi qaydasına əsasən yaza bilərik ki, 8/10 bərabərdir 1,8/2. Alınır ki, 11,8/10 bərabərdir 11^1,8/2 bərabərdir 12,8/2. Fikrimizi ümumiləşdirərək deyə bilərik ki, əgər alınan ədədin kəsr hissəsi düzgün olmayan kəsr olarsa, bu zaman alınan düzgün olmayan kəsrin tam hissəsini ayırıb, tam hissəyə əlavə etmək lazımdır. Qarışıq ədədlərin toplanması zamanı alınan ədədin kəsr hissəsinin surəti məxrəcinə tam bölünürsə, bu zaman alınan ədəd tam ədəd olur. İndi isə 3,5/1, 4,5/3 və 7,5/1 ədədlərini toplayaq. 3,5/1, üstə gəl 4,5/3, üstə gəl 7,5/1 bərabərdir 3^4, üstə gəl 7, üstə gəl 5-də 1, üstə gəl 3, üstə gəl 1 bərabərdir 14,5/5 bərabərdir 15. Bununla da dərsimiz yekunlaşdı. Gələn dərslərdə görüşənədək.